Bank bölgəsindən Səfəni başa vuran ilk Avropa oyunlarının məşəlinin növbəti dayanacağı Salyan rayonu oldu. Şəhər mərkəzinin girişində Avropa oyunlarının məşəli Qara Sultanın sədaları altında qarşılandı. Məşəli ilk olaraq kickboks üzrə məşqçi İlkin İskəndərov qəbul etdi. Ümumilikdə isə məşəl estafetinə 10 idmançı və rayonun fəal gənci qoşulmuşdu. Onlar məşəli bir-birinə ötürməklə 3,2 km məsafəni qət etdilər. Yol boyu onları məşəlin gəlişini səbirsizliklə gözləyən yüzlərlə Salyan sakini alqışlayırdı. Estafetin son nöqtəsi Öndər Heydər Əliyevin adını daşıyan parkda idi. Burada da böyük coşku və izdiham yaşanırdı. Təxminən bir saat davam edən yürüyüşdən sonra Məşəlin Salyan rayonundakı sonuncu daşıyıcısı İdman və Bədən Tərbiyəsi Akademiyasının ikinci kurs tələbəsi Cavid Quliyev və onun müşahidən Məşəl qoruyucuları parka daxil oldu. Suraxanıda qədim ateşgahdan götürülən od muğan torpağının ən böyük şəhəri Salyanda alovlandırıldı. Daha sonra ilk Avropa oyunları yekunlaşılarak saxlanılması üçün Çıraq rayonunun gənc fəallarına təqdim edildi. Mayın 6-cı, mən 60 yaşım tamam olur, ancaq uşaq kövrəliyi ilə elə hissə keçirirəm ki, bədənim titrirdi. Yani bu titrək təbii ki, stres titrəkdir, sevinç titrəkdir, arzu titrəkdir. Çox yüksək əhlər ruhu var bizdə. Həqiqətən də çox sevinirik. Olimpiya oyunları, birinci Avropa oyunlarının məşəlini daşıdıq. Özümüzə çox xoşbaxt hiss edirik. Azərbaycanımız hər yerdə tanınır. Fəxr edirik, bizə Avropa oyunlarının bizim Azərbaycanımıza keçirilir. Bu dünyada möhtəşəm bir hadisə baş verir. Birinci Avropa oyunları Respublikamızda keçirilir. Bunun üçün möhtəşəm prezidentimizə bizim minnətdarıq ki, bugünkü alov Salyanda doğma Azərbaycanın gözəl bir uğurçusu olan Salyandadır. Biz bununla fəxr edirik. Oğurlar arzu edir idmançılarımıza. Beləliklə, ilk Avropa oyunları məşəlinin Salyan rayonundakı salamlanması başa çatdı. Mayıs Ağayev, Talih Rəsulov.